Bugün ölkəmizdə futbol üzrə Avropa Çempionatının son oyun günüdür. Çempionatın timsalında istisna deyil ki, Azərbaycan mötəbər beynəlxalq idman yarışlarına uğurla ev sahibliyə edən cazibədar məkan və dünya idman ailəsinin üzvünə çevrilib. Digər tərəfdən dünyanın ən nüfuzlu idman qurumlarının böyük beynəlxalq yarışlara ev sahibliyi hüququnu tərəddüd etmədən Azərbaycana verməsi də təsadüfü deyil. Vətən müharibəsindən bir neçə ay sonra futbol üzrə Avropa Çempionatı kimi böyük bir tədbirin Bakıda keçirilməsi ölkəmizin qüdrəti və müharibədən sonra sürətlə toparlanma qabiliyyətini göstərir. Daha dəqiq desək, Azərbaycanın qədim tarixi, zəngin mədəniyyəti, coğrafi mövqeyi, güclü idman infrastrukturu, ən başlıcası isə beynəlxalq yarışları keçirmək təcrübəsi bunu şərtləndirən əsas amillərdəndir. 44 günlük zəfər qələbəmizdən və pandemiya dövründən sonra ölkəmizdə təşkil olunan böyük idman yarışları, bura həm Formula 1-də qeyd etmək olar, həm də futbol üzrə Avropa Çempionatının 4 oyunu bizi yenidən dünyaya yaxşı formada göstərməmizə bariz nümunə kimi qeyd oluna bilər. Yəni bu iki idman çox böyük həm sülhpərvər, həm də ədalətlilik prinsipləri var. Biz qalib xalq kimi bu yarışların keçirilməsi ilə ölkəmizin həm müsbət imicin formalaşdırılmasında, tanınmasında, həm də onunla bərabər həm ədaləti, sülhpərvər olmağımızı dünyaya nümayiş etdiririk. Başqa sözlə, bu qəbildən olan tədbirlərin Azərbaycanda keçirilməsi həm ölkəmizin təbliği, həm də turizm potensialımızın dünyada tanınması baxımından əhəmiyyətlidir. Ölkəmizin tanınması, müsbət imicinin formalaşdırılması, dünyada sıfıra düşmüş turizmin artıq ölkəmizdə dirçəlməsinə bir şərait yaradacaq. Artıq biz görürük ki, xarici ölkələrdən idman azarkeşləri, digər turistlər ölkəmizə gəlməyə başlayıb və bu proses belə tədbirlərlə, böyük idman yarışları ilə, mədəniyyət tədbirləri ilə daha da vüsət alır və artıq biz düşünürük ki, post artıq pandemiya dövründə ölkəmizə yenidən turist axınının şahidi olacağıq. Qeyd edək ki, dünyada koronavirusun tüğyan etdiyi bir vaxtda futbol üzrə Avropa Çempionatının 4 oyununun Azərbaycanda keçirilməsi ilk növbədə beynəlxalq aləmdə ölkəmizin növbəti uğurudur.